Məhkəmə mənə belə gəlir ki, yəni bu Avropa İnsan Hüquqları Məhkəməsi bildiyiniz kimi müstəqil məhkəmədir. Müstəqil məhkəmənin özünün proseduraları var. Və mənə belə gəlir ki, məhkəmə normal keçdi. Belə ki, bizim iddiaçılar tərəfindən böyük bir vəkil komandası iştirak edirdi, 8 nəfər. Azərbaycan hökumət tərəfindən, Çingiz Əsgərovun rəhbərliyi ilə Azərbaycanın Avropa İnsan Hüquqları Məhkəməsinin nümayəndəsi, onun rəhbərliyi ilə hökumət tərəfindən tutulmuş Azərbaycan hökumət tərəfindən 6 nəfər vəkil komandası iştirak edirdi. Azərbaycan tərəfi, yəni bizim tərəf, iddiaçı tərəf və Azərbaycan hökuməti tərəfi çox tutarlı faktlar və təksib edilməz faktlarla sübuta getirməyə çalışdılar. Hakimlər nəzərinə çatdırdılar ki, bəli, Ermənistan təcavüzkar bir dövlətdir. Ermənistan Azərbaycan ərazilərini işğal edibdir. Ermənistan Azərbaycanın Dağlıq Qarabağ və onun ətrafında yerləşən ərazilərdən 1 milyona qədər Azərbaycan vətəndaşını deportasiya eləyib, təcavüz eləyib, yerindən yurdundan olubdur. Ermənistan tərəfi isə bunu təksib eləməyə çalışsa da güya ki, bu Ermənistan hökumət tərəfindən yox, Dağlıq Qarabağ tərəfindən həyata keçirilibdir. Heç bu həyata keçirilmə də deyil. Və bir də ki, iddiaçılar Avropa İnsan Hüquqları Məhkəməsinə niyə birbaşa müraciət edilib? Ermənistan məhkəmələrinə və Dağlıq Qarabağ məhkəmələrinə müraciət eləsəydi bu iş həll olunardı. Bunlar da absurd bir fikirdir. Və dediyim kimi bizim tərəfimiz, Azərbaycan tərəfi onların fikrimcə alt-üst eləməyə nail oldu. Ermənilərin böhtançılığı, absurd fikirləri, bütün zalda əyləşənləri, mətbuatı və ilaxirəni mən elə gəlir ki, tam sübuta yetiril, onlarda bir inam yarandı ki, bəli, ermənilər yalan və böhtandan başqa heç bir işinə məşğul deyirlər. Buyuruz.